Reala baxırsınız, metronun 28 may stansiyası ətrafında hazırda bir gənc xanımın başına dəmir düşməsi nəticəsində ölüm faktı qeyd alındı və hazırda hadisə yerindəyik. Burada polis əməkdaşları təbii ki, həmçinin ambulans gəlib, artıq qadının öldüyü bildirildi, lakin yenə də gözləmə mövqeyindədirlər. Qeyd edək ki, ətrafda tikinti prosesi gedir. Ehtimal olunur ki, həmin dəmir parçası qadının başına həmin istiqamətdən gəlib və havanın da küləkli olması təbii ki, buna şərait yaradıb. Qabağa gedin də. Oldu.